Junior NBA Azərbaycan Liqasının təqdimat mərasimi keçirilib. 12-14 yaşlı məktəbli qızlar və oğlanlar arasında keçiriləcək turnirin formatı NBA-yə uyğun təşkil ediləcək. 30 komandanın mübarizə aparacağı yarış 2 konferansdan ibarət olacaq. Mart ayından maya qədər keçiriləcək oyunlardan sonra 8 yaşlı komanda play-off mərhələsinə yüksələcək. Junior NBA Azərbaycan Liqasının təşkilində məqsəd ölkəmizdə bu idman növünə olan marağı artırmaq və yerli basketbolçuların yetişməsinə töhfə verməkdir. Burada top oynadacaq basketbolçular uğurlu çıxış edəcəkləri təqdirdə regional yarışlara qatılmaq imkanı qazanacaqlar. Onların gələcək NBA draftlarında yer almaq imkanları da var. Gənclər və İdman Naziri Azad Rəhimov Junior NBA Azərbaycan Liqasının yaradılmasını ölkə idmanı üçün önəmli hadisə kimi dəyərləndirib. $50 milyondan artıq uşaqları cəlb edən bu layihə bu günləri daha Azərbaycandadır və həqiqətən də bizi bu hadisə çox sevindirir. Biz çox şadıq ki, o liqanın altında, onların rənglərin və onların adlarının altında bu günləri bizim Azərbaycanın qızlar və uşaqlar çıxış edəcəklər və biz həqiqətən də inanırıq basketbolun inkişafına bu böyük təkan verəcəyik.